Əziz tamaşaçılar, Teleseheri izləyirsiniz. Bizə yeni qoşulan tamaşaçılarımızı da salamlayırıq. Hər birinizə xoş bir gün arzulayırıq və artıq payız fəslinin, deyir o qızılı payızın son dəqiqələrini belə yoxsa saniyələrini yaşayırıq. Çünki bir qədər sonra paytaxtımıza düz, bax redaktorumuz deyir ki, 15 saniyə sonra paytaxtımıza qış fəsli qədəm qoyacaq. Ümid edirik ki, bu qış fəsli ölkəmiz üçün ruzulu, bərəkətli olacaq, xeyirli olacaq. Qışın gəlişini necə təntənəli qarşılayırıq biz? Bəli, ilin son fəsil dəyişməsi prosesi baş verir. Bir neçə saniyədən sonra artıq biz qışı qarşılamalı olacaq, qucaq açırıq qışa. İnşallah qış bizə ciddi-ciddi problemlər yaratmaz. Və artıq qarşıladıq onu. Artıq qarşıladıq. Təbrik eləyirəm səni. Mən də səni təbrik eləyirəm. Gözəl bir qış fəsli olsun, mükəmməl bir fəsli olsun. Mart ayına kimi davam edəcək bu arada. Qış bizə yoldaşlıq edəcək. Bəzən qışa hazır olmadığımızı müəyyən mənada görə bilirik. Martın 20-si saat 07:06-ya qədər davam edəcək. Bəli, daha sonra artıq 88 gün 23 saat davam edəcək və artıq daha sonra yaz fəsli yerini əvəzləyəcək və yeri gəlmişkən, bax, deyirlər ki, bugün ən qısa gündüz və ən uzun gecə olacaq. Deməli, gündüzün uzunluğu 9 saat 17 dəqiqə 22 saniyədir, gecənin uzunluğu isə 14 saat 42 dəqiqə 38 saniyə. Və mənim kimi heç zaman yuxu ala bilməyən insan ancaq buna pozitiv baxa bilər. Yuxusuz qalanlar üçün məncə bu fəsil dəyişməsi də əla bir fürsətdir. Gözəl yuxu arzu edirik sizə, gözəl yuxular görməyi də arzu edirik.